Ukraynada hərbi vəziyyət rejimi 2 avqust 2002-ci il tarixinədək uzadılıb ki, bu da may ayında mövcud səfərbərlik qaydalarının qüvvədə qalması deməkdir. Doğru, az xəbər verir ki, 18 yaşdan 60 yaşadək hərbi vəzifəli şəxslər, o cümlədən yuxarı yaş qrupuna aid vətəndaşlar silahlı qüvvələrin sıralarına çağırıla bilər. Lakin 50 yaşdan yuxarı kişilər üçün hərbi xidmət və qeydiyyatla bağlı müəyyən xüsusiyyətlər mövcuddur. Səfərbərlik hazırlığı və səfərbərlik haqqında qanuna əsasən möhlət hüququ olmayan bütün hərbi vəzifəlilər ümumi əsaslarla xidmətə cəlb olunur. Praktikada çağırış barədə qərar yaşdan daha çox bir neçə amilin vəhdətindən asılıdır. Burada ilk növbədə hərbi həkim komissiyasının rəyi əsasında sağlamlıq vəziyyəti, orduda tələb olunan ixtisasın olması və möhlət hüququnun mövcudluğu nəzərə alınır. Əgər şəxs yararlı hesab edilərsə, 59 yaşına qədər 60 yaş tamam olana qədər səfərbər edilməsi mümkündür. 50 və 55 yaşdan yuxarı kişilərin xidmət yerlərinin müəyyənləşdirilməsində də fərqli yanaşmalar tətbiq olunur. Çox vaxt söhbət birbaşa təmas xəttindəki döyüş bölmələrindən deyil, arxa cəbhə və təminat strukturlarından gedir. Bu sahələrdə peşəkar təcrübə və təşkilatçılıq bacarığı daha üstün tutulur. Bununla belə konkret xidmət yeri fərdi qaydada hazırlıq səviyyəsi və ordunun cari ehtiyaclarına uyğun olaraq təyin edilir. 60 yaşı tamam olan hərbi qulluqçular isə tərxis olunur. Lakin xidmətini davam etdirmək istəyənlər üçün xüsusi 60+ müqavilə sistemi nəzərdə tutulub.